gelirik ateşgaha. Hansını ki mən 5 il bundan əvvəl və dostumuz Əkbər müəllim Dünya Zərdüşt Təşkilatının verdiyi grant nəticəsində bir ortaya bir şey gətirdik. Yol demək olar ki, yoxdur bu il. Ateşgah ətrafında gördüyünüz kimi maşını saxlamışıq burada. Ayaqla gedirik. Hardasa bir 10 dəqiqəli yolumuz var ateşgaha. Ateşgah məbədinə yaxınlaşırıq. Hava əladır. Soyuq deyil, nə də ki isti deyil. Hörmətli dostlar, mən Fariz və dostum Əkbər Əli hardasa bir il içərisində böyük bir əza vəziyyətlə buranın turizm nazirliyindən bu vaxtki Əbülfəz Qarayevin işçilərindən buranın tikintisi üçün icazə aldıq. Bura Azərbaycanın qədim yerlərindən biridir. Dünyanın ən hündür ateşgahıdır və bura verilən zəhmət mənim və Əkbər müəllimindir. Pulu isə Dünya Zərdüşt Təşkilatı, Londonda yerləşən Zərdüşt Təşkilatı vermişdir. Və sizə bildirmək istəyirəm ki, 3000 yüksəkliyidə olan bir məbəddir bura. Atəşpərəstlik Zərdüştlük məbəddir, belə deyək. Amma çox adam buranı tanımır, gəlmir, gəlmir. Bütün bura deməli, xüsusi standartlarla tikilib, arxitektur standartlarla tikilib, o vaxt ki, qədimi. Onu göstərə bilərsən, istəyən biraz arxaya çəkil, arxadan göstər. Unikal bir yerdir, həqiqətən.